Salam əziz izləyicilər, mən eşitmə cihazları üzrə mütəxəssis Samir Bağırlı. Bu gün də çox maraqlı mövzu ilə və qonağımızla birlikdəyik. Qonağımızı siz artıq tanıyırsınız, doktor İlahə xanım. Artıq bu bizim ikinci çəkilişimiz olacaq. Birinci videomuzdan sonra bizə o qədər suallar ünvanlandı ki, biz artıq məcbur olub ikinci videonu da davamı olaraq da çəkmək məcburiyyətində qaldıq. Çünki suallar həddindən artıq çoxdur. Doktorumuz da sualları cavablandırmaq üçün studiyamıza təşrif buyurubdur. İlahə doktor, bir daha xoş gəlmisiniz. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Doktor, valideynlərin axırıncı videodan sonra həddindən artıq çox sualları oldu və suallar da əsas nə yöndə idi? Deyirlər ki, biraz daha açın. Yəni bu verilən suallara ki, siz hansı ki cavab verdiniz, orada biraz vaxt baxımından da bizim biraz məhdudiyyətimiz var idi. Daha da açıqlamalı şəkildə eləyin və çalışacağıq ki, top 5-6 suala ətraflı, yəni insanlarımızın başa düşəcək şəkildə, anlayacağı şəkildə izahlar verək ki, onlar da özlərinə lazım olan cavabları götürsünlər. Doktor, ilk sualım olacaq ki, eşitmə qüsuru nədir və ilkin əlamətləri hansılardır? Təşəkkür edirəm dəvətiniz üçün Samir bəy. Eşitmə qüsuru eşitmənin bu və ya digər dərəcədə pozulmasıdır. Müxtəlif formalarda pozula bilər. İlk öncə yüngül, orta, ağır və çox ağır dərəcələndirilə bilər. Və eşitmənin olmaması artıq burada da təbii ki, koklear implantasiya bizim köməyimizə gəlir. Eşitmə nədir dedikdə, təbii ki, eşitmə bizə ilk öncə nə üçün lazımdır? Təbii ki, duymaq üçün lazımdır. Duyum bizə nə üçün lazımdır? Öyrənməmiz üçün lazımdır. Biz ətraf aləm haqqında informasiya əldə etməyimiz mütləq eşitmə duyğumuzdan keçir. Və eşitmə duyğumuz olmadıqda biz məhdud bir anlayışlarımız formalaşır. Hətta deyərdim, duyğularımız da məhdud şəkildə formalaşır. Mütləq şəkildə eşitmənin olmaması bir durumunda və yaxud da şübhələnilən bir durumda erkən müdaxilə gərəkdirən bir problemdir. Doktor, çox gözəl izah verdiniz. Növbəti sualım necə olacaq? Biz bundan əvvəlki videoda danışmışdıq ki, hansı əlamətləri gördükdə valideynlər uşaqlardan şübhələnə bilərlər. Top 3 əlamətə sadalamışdıq. Bir onları sadalayaq. Bir də əlavə nələrsə gözləmləmisinizsə həm təcrübənizdə, həm praktikanızda onlardan danışaq ki, hansı əlamətlər, yəni bu 3 top əlamətdir və əlavə yanaşı bir 3 əlamətdə gördükdə şübhələnməlidirlər ki, bu uşaqda eşitmə itkisi ola bilər, eşitmə zəifliyi ola bilər. İlk olaraq uşaqlar dünyaya gəldikdən sonra eşitməsi üzrə skrininq testindən keçirlər. Lakin skrininq testindən keçmək o demək deyil ki, uşağın bütün yaş dönəmində eşitməsi normal şəkildə olacaq. Əgər iltihabi bir xəstəliklər, infeksion bir xəstəliklər uşaq keçirirsə, burada eşitmə itkisi yaşana bilər, eşitmə azlığı yaşaya bilər və mütləq şəkildə 6 ayında artıq valideyn uşaqların səsə reaksiya olmamasını gördükdə və yaxud da səs gələn tərəfə çevrilmədiyini gördükdə artıq şübhələnməlidirlər eşitmə itkisindən. Bundan bağlı artıq həkimə müraciət etməkləri lazımdır. Biz hər zaman bildiririk ki, müxtəlif patoloji hallar var ki, onlarda da nitq olmur, amma eşitmə məhdudiyyətli uşaqlarda da nitq olmur. Əgər nitq ilk bizə işarə səs reaksiyasının olmaması və nitq inkişafının gecikməsi ilə bağlıdır. Təəssüflər olsun ki, 3 yaşına qədər danışar deyə gözləyib bu dönəmi keçirən valideynlərimiz də var. Lakin ilk əlamət olaraq 6 ayından başlayaraq bütün səs reaksiyalarını valideyn yoxlamalıdır və yaxud da ki, uşaq əgər televizor səsini daha çox yüksəkdən tutursa, burada da artıq valideyn şübhələnməlidir və yaxud da valideynin danışdığı müddətdə uşaq çox diqqətlə onun dodaq quruluşunu oxuyursa, burada da səs belə ağzına baxırsa, burada da artıq şübhələnməlidir ki, uşağın eşitmə azlığı ola bilər və yaxud da hər zaman səs gələn tərəfə tək qulağı ilə dönərsə, burada da artıq şübhələnməlidir, eşitmə itkisi ola bilər. Eşitmə hər zaman bildirirəm, gizli qutudur. Ona görə mütləq həkim müayinəsi nəticəsində, testlər nəticəsində bu ortaya çıxa bilər. Mütləq şəkildə mütəmadi hər yaş dönəmində uşağın eşitməsi yoxlanılmalıdır. Hətta təcrübəmdə bu yaxın zamanda bir pasiyentim var.
Adını da səsləndirə bilərəm. 6 ay adında övladımızdır. İlk nitqi bizimlə açılıb və 1 ildə artıq biz reabilitasiyasını davam etdiririk. Və yaxın zamanlarda nitq açılmağına baxmayaraq eşitməsindən şübhələndik. Nə səbəbdən? Eşitmə zəifliyi olan uşaqlarda xüsusi tələffüz problemi var. T səsinə ç formasında deyirlər, l səsinə daha yumşaq şəkildə damaq ortası deyirlər və şübhələndik, valideynə bildirdim ki, hər zaman danışdığımda bir qulağına yönləndirir. Mütləq şəkildə bir baxaq. Valideyn də bildirdi, hə, mən də hiss eləyirəm ki, otaqdan otağa çağıranda reaksiyası daha gec olur. Və valideyn o qədər məsuliyyətli bir valideyndir. Üstündən bir gün keçdi, 6 ay eşitmə testinə gətirdilər. Bizdə elə burada Ramil doktorun qəbulunda oldular və şükür ki, eşitməsində bir problem çıxmadı. Sadəcə bu uşaq eşitsel diqqət yayınıqlığı göstərir bizə. Biz artıq bu qənaətə gəldik və tələffüzü üzərində işləyirik. Və yaxud da bugün bir qəbulumuzda eşitmə məhdudiyyətli bir xanım oldu. 28 yaşı var. Ailə qurub və 15 gündən sonra artıq geri dönmüş olub və əsas səbəb odur ki, təbii ki 15 günü eşitmə qüsuru bir uşaq ailə həyatı qurursa, bir gənc bir xanım qurursa, bunun adaptasiyasının bir müddəti var. Bəli, yeni bir mühitə uyğunlaşır çünki və bu yeni mühitə uyğunlaşması, yeni şəxslərə uyğunlaşması ona zaman ala bilər və az öncə bildirdiyim kimi eşitmə problemli uşaqlarda duyğular fərqli formalaşır. Yəni onlar tez küsəyən olurlar, daha çox hər şeyə inanan olurlar. Adətən belə bir deyim var ki, onlarda sürü psixologiyası olur. Məsələn, hər hansı bir desək ki, Samir bəy pisdir, bütün eşitmə məhdudiyyəti uşaqlar deyəcək ki, pisdir. Desək çox yaxşıdır, hamısı deyəcək çox yaxşıdır. Yəni ki, duyğuları da fərqli formalaşır. Bu səbəbdən də elə bir şəxsləri ailəyə buraxan analar, atalar və yaxud da ailəyə yeni qəbul edən analar, atalar çox diqqətli, çox həssas yanaşmalıdırlar. Onlara vaxt tanımalıdırlar, müddət tanımalıdırlar və mənim üçün ən təsirli o oldu ki, valideynin bildirmək ki, mənim uşağım əslində normaldır, sadəcə fikrini izah edə bilmir. Hansı formada? Ən azından cihaz yoxdur, müdaxilə olunmayıb. Təbii ki, bu cihazlar demək olar ki, son 10 il müddətdə daha aktual oldu. Yəni o dövrə baxanda və heç bir jest dili jest mimik dili yoxdur və fikrini ifadə edə bilmir və bu səbəbdən valideyn gətirir ki, ən azından fikrini ifadə etsin, daha rahat ünsiyyət qura bilsin. Təbii ki, 28 yaş böyük bir yaşdır, gec bir yaş dönəmidir və bu dönəmdə belə bir travma yaşayıb da sonradan bunu düşünüb də ehtiyac duymaq, bu da çox ağır bir duyğudur. Bir ana olaraq ağır bir duyğudur və bugün fərqinə varması çox ağır bir duyğudur. Düşünürəm ki, valideynlər tez bir zamanda müdaxilə etmələri o uşağın özünə inamı, özünə güvəni, gələcəyə addım atması, bir peşə sahəsinə yönəlməsi, bacarıq qabiliyyətlərin formalaşması bunlar üçün çox önəmlidir. Əgər bu hiss varsa, bu duyğu varsa valideyndə, bu şübhə varsa, mütləq o şübhəsinin arxasıca getməlidir ki, səhər belə bir problemlərlə rastlaşmasın. Məsələn, mən 2 valideyn haqqında danışdım. Biri məsuliyyətli olub da uşaq danışır, sadəcə tələffüzündə şübhə duyuruq. Məsuliyyətli olub da bir gün içərilikdə həkimə üst tutan valideyn və 28 il gözləyib daha sonra yaxınlaşan bir valideyn. Çox sağ olun doktor. Ətraflı məlumata görə doktorun sözünə qüvvət olaraq da demək ki, bizim deməli bir valideynimiz də necə hiss eləmişdi doktor? Deməli uşaq ikiz uşaqlardır. Hardasa 6 yoxsa 7-ci ayla istəyib. Deməli deyir uşaqlar ikisi də eyni yerdə yatırlar. Qəflətən deyir otaqda deyir elə bir şey düşdü ki, yəni onu biz belə o birisi otaqdan hiss elədik də, qaça-qaça deyir gəldik. Uşağın biri deyir durub ağlayırdı, qorxmuşdu hətta ağlayırdı. O birisi uşaq deyir yatıb. Baxırıq ki, yəni necə ola bilər də, deyək o səsə reaksiya verməsin, bu uşaq da yanında ağlayırdı. Ən azından o qardaşının səsinə, məsəl üçün reaksiya verib ağlamaq səsinə durardı. Durmur. Biz şübhələndik, onlar da elə 2-3 gün içərisində aparıb, sonradan bilmişdilər ki, yəni uşaqda ikiz uşaqlarda baxın, birində var eşitmə itkisi, eşitmə problemi, o birisində yoxdur. Aşkarlamışdılar, onlar da eşitmə cihazı məsləhət gördü, həkimlər də məsləhət gördü, götürdülər bizə və sizin də dediyiniz kimi nitqində təhriflərə yol verirsə, danışır, tamam, heç bir problem yoxdur. Amma bəzi hərflər var ki, onları yeyirsə, t-nı, s-nı, p-nı, r-nı başqa cür tələffüz eləyirsə, bu da eşitmə zəifliyində, eşitməsində zəiflik olmağını göstərici ola bilər. Mütləq vaxt itirmədən Vera testindən keçirmələri vacib. Doktor,
Skrininq testindən danışdıq. Skrininq testinin vacibliyi haqqında bunlar da bizə ünvanlanan suallar arasındadır. Otoakustik emisyon testi, skrininq testi ki, bütün ölkələrdə ilk 3 günündə uşaq dünyaya gələndən sonra istər dövlət, istər özəl xəstəxanalarda, doğum evlərində bu artıq bir qaydaya çevrilibdir. Bu dövlətin bir qaydasına çevrilib. Vacibliyi haqqında istəyirik sizə deyək. Niyə bu olunmalıdır? Aha. Baxın, biz az öncə 6 aydan bəhs etdik. 6 aydan sonra valideyn şübhə duyarsa, nə üçün? Bu reaksiyaları vermək üçün. Amma yeni doğulmuş körpədən heç bir reaksiya ala bilmədiyimiz üçün bu bizə daha aydın olmur. Bu uşaqda eşitmə məhdudiyyətliyi ola bilər, yoxsa ola bilməz. Bu səbəbdən artıq təbii ki, biz artıq testə müraciət edə bilirik. Təbii ki, bunu artıq dövlətimiz özü edir. Valideynə dolğun bir məlumat verir. Əsas vacibliyi ondan ibarətdir ki, yeni doğulmuş uşaqlar bunu bizə bildirmir. Bəli. Ona görə də skrininq testi yeni doğulmuş uşaqlarda mütləq olunmalıdır ki, biz erkən aşkarlayaq əgər eşitmə zəifliyi varsa və vaxtında onun üstünə düşmüş olaq. Doktor, növbəti sualımız biz yaxşı mənada, sözün yaxşı mənasında valideynləri qorxuzmuşuq. Bu əslində yaxşı bir haldır. İndi hamı övladlarını test eləməyə başlayıb, yoxlamağa başlayıb ki, hansı söz eşidir, eşitmir. Hətta mənim bir videom var idi ki, 5-6 metr məsafədən çönsün arxaya, biz ona rəqəmlər deyək, o saysın görək hansını sayıb təkrar eləyə bilir, onları eləməyə başlayıblar. Ən çox da valideynlər danışmayan uşaqlarda başlayıblar şübhələnməyə ki, bu uşaqda eşitmə zəifliyi var, danışmır bu uşaqda. Düzdür, təcrübəmizdə 80, hətta deyim ki, 90% hallarda danışmayan uşaqda eşitmə problemini biz aşkarlayırıq. İstəyir 30% olsun, istəyir 40%, istəyir 50-90%, neçə faiz olur olsun. Bu eşitmə itkisinə xəbər verir. Bəs yaxşı, hər danışmayan uşağın da eşitmə itkisi olacaq deyə bir qayda mı var, yoxsa başqa nüanslar da var? Yəni danışmayan uşaqlarda başqa nə problemi, nə geriliyi ola bilər ki, bunlar danışmırlar? Aydındır. Baxın Samir bəy, patologiyalar çoxdur, aşırı çoxdur və bunu yalnız təbii ki, nevropatoloqlar və yaxud da lord cərrahlar tərəfindən təyin oluna bir belə deyək, bir gedişatdır. Və deyərdim ki, ilk olaraq uşaqlar autizm spektr pozuntusu səbəbindən danışmaya bilər, nitq inkişaf gecikməsi səbəbindən danışmaya bilər və yaxud da ki, ünsiyyət problemliyi səbəbindən, pedaqoji baxımsızlıq səbəbindən danışmaya bilər. Hər danışmayan uşaqda eşitmə məhdudiyyətliyi olacaq deyə bir anlayış yoxdur. Amma problemlərin içərliyində bəli, eşitmə qüsurlu uşaqlara biz rast gəlirik. Məsələn, autizmin içərliyində bu günə qədər praktikamızda olub və yaxud da əksərən olub serebral iflicili uşaqlarda ki, burada sinir problemi var. Təbii ki, eşitmə sinirinə də zədə dəyir və eşitmə məhdudiyyətliyi yaranır. Bu hallara daha çox rast gəlmişik. Amma bu qayda deyil. Hər bir uşaqda eşitmə problemi ola bilər, lakin əksərən çıxır. Deməli, doktor, koxlear implant əməliyyatının, koxlear implant cihazının daha çox yaygınlaşmasından sonra bizim də pasientlərə təqdim elədiyimiz cihaz sayı artıbdır. Hətta bizim yüzlərlə qeyd eləyə bilərik ki, pasientlərimiz var ki, həm bir qulağında eşitmə cihazı istifadə edən, həm bir qulağında koxlear implant cihazı istifadə edənlər durmadan da artır bunlar. Onların valideynlərinin suallarını istəyirəm sizə ünvanlayım. Bir, eşitmə cihazı taxandan neçə müddət sonra loqopedə ehtiyac duyuruq? Eşitmə cihazı taxıldı, bu uşaq əməliyyat olundu. Koxlear implant əməliyyatından sonra neçə müddət verirsiniz və yaxud elə dərhal başlasınmı bu loqoped axtarışına, yəni loqoped köməyinə ehtiyac duysun? Yəni bunlar haqqında istəyirdim biraz danışasınız.
Təbii ki, əməliyyatdan sonra bir adaptasiya müddəti var. Bu adaptasiya müddətini uşaq mütləq şəkildə keçirməlidir. Bu 1 ay da ola bilər, bu 2 ay da ola bilər. Ona alışma müddəti var. Təbii ki, mütləq burada şərtdir ki, uşaq cihazı qulaqda saxlamalıdır. Bu həm eşitmə cihazı olsun, həmçinin də koklear implantasiya olsun. Mütəmadi şəkildə gün ərzində uşaq cihazı saxlamalıdır. Bu hallarda artıq uşaq adaptasiya müddətini keçiribsə, tamamilə cihaz qulaqda saxlayırsa, dərhal mütəxəssisə müraciət etmək lazımdır. Çünki burada cihaz uşaq bəzi valideynlər düşünürlər ki, aparat taxıldı, uşaq eşidəcək, danışacaq. Belə bir anlayış yoxdur. Danışma yolu mütləq öyrədilməlidir. Səs qəbul edilməsi, səslərin fərqləndirilməsi mütləq şəkildə öyrədilməlidir və bunun üçün mütləq mütəxəssis tərəfindən uşaq dəstək almalıdır. Əgər dəstək almırsa, bu səslər sadəcə səs reaksiyası olaraq formalaşır. Nitq səslərinə çevrilə bilmir. Mütləq şəkildə bu hallarda mütəxəssis dəstək göstərməlidir. Doktor, bir sualım da yarandı. Bu da bizim pasientlərimizin ən çox və yanaşı eşitmə itkisi ilə bağlı, eşitmə itkisindən əlavə yanaşı xəstəlikləri olan da, problemləri olan uşaqların valideynlərinin yaşadığı bir problemdir. Deyir ki, bəs eşitmə cihazını taxırıq, uşaq bir dəqiqədən sonra çıxardır, atır, çıxardır, tullayır. Hətta bizim başımıza o qədər gəlib ki, suya atanlar olub, hündür mərtəbəli binada yaşayanlar yerə atanlar olub. Təbii ki, o cihazlar sıradan çıxıb, artıq yeniləmək məcburiyyətinə qalıblar. Necə adaptasiya eləyə bilərik? Yəni səslərə deyil də hələ ki bu uşağa eşitmə cihazını öyrəşdirmək ki, yəni bu uşaq bu qulağında saxlasın. Düzdür, tək eşitmə zəifliyi olan uşaqlar və çox ağır dərəcəli olmayan, yüngül, orta ağır dərəcə eşitmə cihazı istifadə edən uşaqlar tez adaptasiya olur. Hətta valideyn zəng eləyir ki, birinci həftə bizdə cəmi 2 saat taxmalıdır, sonra 4 saat, sonra 8 saat. Biz deyir ki, uşaqdan qulağından çıxardırıq, ağlayır. Cihazı tələb edir. Eşitdikcə səs şirin gəlir, xoş gəlir, ona görə taxmaq istəyir. Taxmayan uşaqların valideynlərinə nə deyə bilərsiniz? Onlar bizə ən çox deyir ki, qış vaxtında heç olmasa yaxşı idi, başına bir papaq keçirdirdi, əlini ata bilmirdi, çıxarda bilmirdi. Ən çox da yay aylarında nə eləməlidirlər ki, dünən, bugün, bir həftə, 10 gün bundan qabaq eşitmə cihazı alan uşaqların valideynləri nə etsinlər ki, tez adaptasiya eləsinlər uşağın cihazına? Aydındır Samir bəy. Baxın, burada yenə 2 nöqteyi nəzərdən biz yanaşsaq, təbii ki, nitqi olan, müəyyən qədər eşitmə duyğusu olan və yaxud da eşitmə yüngüllüyü keçirən uşaqlar tez adaptasiya olur. Çünki artıq bu səslərin daha aydın fərqinə varırlar və bu onlar üçün daha rahatlığı, daha komfortunu təmin edir. Lakin digər uşaqlarda adaptasiya olunmaması əslində bu sevindirici bir haldır. Necə ki, uşaq aparat vasitəsilə səsi qəbul edir. Səsi qəbul etməsə, təbii ki, ona reaksiya verməyəcək. Reaksiya verir burada. Sadəcə olaraq uşağın adaptasiya olmaması bu biraz nevroloji səbəblər ola bilər. Ki, bu günləri adaptasiyası olmayan bir uşağın ikincili bir problemi hiperaktivlik fonunda ola bilər, diqqət yayınıqlığı fonunda ola bilər, daxili gərginlik keçirə bilər. Mütləq bu şəkildə nevropatoloqa müraciət olunmalıdır ki, əsəb sinir sisteminə bağlı uşaq dəstək alsın. Əks təqdirdə, əgər bəzi uşaqlar da eşitmə azlığı ağır olsa belə, yəni bu adaptasiya müddətini keçirə bilirlər, amma bəzi uşaqlar keçirə bilmirlər. Biz buna artıq diqqət ayırsaq görəcəyik ki, məsələ uşağın ikincili bir problem olub-olmamasıdır. İkincili problemlər olan uşaqlar çox çətin keçirirlər. Dediyim kimi, həkimə müraciət şərtdir burada. Tamam. Doktor, növbəti sual, bu da valideynlərin ünvanladığı suallardan biridir. Bizə o sual ən çox verirlər ki, eşitmə cihazı istifadəsindən sonra 3 yaşında aşkarlanıb, 2 yaş yarımlığında aşkarlanıb. Bu uşaqlar normal uşaqlar kimi məktəbə başlaya bilərlərmi? Və yaxud bir qulağında eşitmə cihazı, bir qulağı koklear implant əməliyyatı olunubsa, bu uşaqları cəmiyyətə qaytarmaq mümkündürmü? Yoxsa onlar əməliyyat olundusa, cihaz taxıldısa, ancaq xüsusi məktəblərə mi getmək məcburiyyətindədirlər? Bu haqda istəyirdim danışasınız. Deməzdim yalnız xüsusi məktəbə, çünki günümüzdə koklear implantasiyalı uşaq o qədər var ki, artıq normativ məktəbdədirlər. Hətta nitqləri bərpa olan uşaqlarımız da var.
Mən hətta deyərdim çox sevindirici haldır ki, müasir texnologiya əsasında eşitmə duyğusu artıq bərpa olunur. Və bu yalnız təbii ki, koklear implantasiya nəticəsində olur. Burada təbii ki, valideynin erkən müdaxiləsi, erkən əməliyyatın başlanması, daimi mütəxəssisin çalışması o məktəb müddətinə qədər gətirib çıxarır. Təbii ki, 5 yaşlı bir uşağa əməliyyat olundu, 2 il sonra məktəbə başlayacaq deyə bir anlayış yoxdur. Bu artıq gecikmiş sayılır. Lakin uşaq 1 yaş, 1 yaş yarım, 2 yaş təbii ki, həkim təyinatı əsasında daha tez nitqdən əvvəl və yaxud da nitq dönəmində artıq əməliyyat olunubsa, burada artıq biz bərpa edə bilirik. Təbii ki, nitq bərpa etdiksə, zəka artıq bərpa olunmuş olur, anlama, qavrama formalaşmış olur və uşaq məktəb normativinə düşə bilir. Məktəb mühiti bu uşaqlar üçün mütləq düşünülmüş şəkildə təşkil olunmalıdır. Ön sırada oturulması, daha çox səs-küyün ortadan qaldırılması ki, uşaqlar səs-küyü daha az salmalıdır ki, uşaq danışılan səsə artıq fokuslana bilsin. Daha çox vizual və eyni zamanda audial vəsaitlərdən müəllimə istifadə etməlidir ki, uşağın məktəb adaptasiyası və məktəb gedişatı daha uğurlu nəticələnə bilsin. Doktorun sözünə qüvvət olaraq elə onu da demək istəyirəm ki, biz ən çox bizə yönləndirilən valideynə uşağımda eşitmə qüsuru var. Eşitmə bir qüsur deyil, eşitmə bir əngəl deyil. Eşitmə zəifliyiniz varsa, uşağınızın eşitmə zəifliyi varsa, vaxtında bu problemin üstünə düşüb eşitmə cihazı ilə təmin eləsək, sonrasında loqoped dəstəyi alsa, doktorun da dediyi kimi, yəni məktəbə normal şəkildə başlaya bilər. Bizim də praktikamızda çoxdur. Koklear implantlı və hardasa 3-cü, 4-cü sinifdə oxuyan, 5-ci sinifdə oxuyan pasientlərimiz çox. Doktor, bir də biz həmişə pasientlərə deyirik, 5 yaşına qədər olan əməliyyatlar, koklear implant əməliyyatları daha uğurlu nəticələnir. Bu uşaqlardan daha çox nəticə görülür. 2 yaşında, 3 yaşında, yaş yarımlığında olan əməliyyatlar. Valideynlər deyir ki, uşaq böyüsün, baxaq sonra əməliyyat eləyərik. Bir müddət sonra aparat taxsın görək effekti necədir. Ondan sonra biz həmişə deyirik ki, əgər ağır dərəcəli bir eşitmə itkisidirsə, hər iki qulağında eşitmə cihazı taxıb və yaxud bir qulağı total eşitmə itkisi, bir qulağında 95%, siz onu gözlədikcə daha da vəziyyəti ağırlaşdırırsınız. Ona görə də mütləq şəkildə əməliyyat olunmalıdır. Sual, koklear implant əməliyyatı gecikdirdikcə nələr baş verir, nələr olur? Çox gözəl sualdır Samir bəy. İlk olaraq bildirmək istəyirəm, valideynlər görür ki, uşağın nitqi yoxdur. Amma bu nitqə qədərki mərhələlər var ki, nitqə qədərki mərhələlər eşitmə duyğusundan keçir. Evet. Eşitmə duyğusu, eşitmə yoxdursa, nitqə qədərki mərhələni uşaq keçə bilmir. İlk olaraq səslərin uşağın anlaması, ikinci olaraq artıq onların fərqləndirilməsi, üçüncü olaraq qavranılması, anlayışın formalaşıb nitqə keçməsi mərhələləri formalaşmır. Formalaşmadığı üçün uşaq artıq anlama qabiliyyətinə malik olmur və anlama qabiliyyəti olmadığı üçün uşaq qeyri-iradi hərəkətlər göstərə bilər, qeyri-ixtiyari davranışlar göstərə bilər. Çünki təbii ki, valideyn hər hansı bir davranışı uşağa ötürmək istəyirsə, mütləq şəkildə onu nitqlə izah eləyir. Onu artıq anlama şəklində uşağa izah edir və uşaqda davranışlar ortadan qalxır. Amma burada heç bir müdaxilə edə bilmir valideyn. Çünki uşaq anlamadığı təqdirdə bu işləri görmüş olur. Təbii ki, koklear implantasiya əməliyyatı olduqdan sonra artıq uşaq səsləri qavramağa başlayır, analiz etməyə, öyrənməyə başlayır. Təbii ki, burada implant səsləri alaraq elektrik stimullarına çevirib, daha sonra sinirə ötürür və burada artıq bizim səsimiz təbii ki, tamamilə bizim duyumumuz qədər olmasa belə artıq özünə məxsus olaraq bir eşitmə formalaşmağa başlayır. Eşitmə qavrayışı, eşitmə anlaması formalaşmağa başlayır və bunu baş beyin mərkəzi qəbul edir. Uşaqda anlama, qavrama, nitq formalaşmağa başlayır. Təbii ki, anlama, qavrama, nitq formalaşdıqdan sonra artıq uşaq cəmiyyətə qayıtmış olur. Uşaq artıq adaptasiya müddətini gözəl keçirir. İstər bu sosial həyat olsun, istər məktəb mühiti olsun, istər
ailə müddəti olsun, yəni ailə quracaqlarsa əgər, ailə sahibi olacaqlar. Bunların hər bir gedişatında bizim nitqimiz, anlamamız və davranışlarımız önəmlidir. Gec təbii ki, əməliyyat olunan pasientlərimizdə bunlar formalaşmır. Hətta bunlar qəbul etmirlər. Yəni ki, biz deyirik əməliyyat olunsun, valideyn olaraq belə bir əməliyyat var, 25 yaşında olsun qoy uşağın. Yəni yenə bu gec sayıla bilir. Təbii ki, əməliyyatın yaşı yoxdur, hər yaş dönəmində ola bilir. Sadəcə uşağın qəbul edib etməməsi məsələsi var burada. Erkən etsələr daha gözəl nəticə əldə edərlər. Daha gözəl nəticələr əldə edə bilərlər. Doktor, çox gözəl suallar oldu, çox gözəl də cavablandırdınız. Çox təşəkkür edirik. Son olaraq bir sualım da olacaq. Deməli, valideynlərin etdiyi səhvlər, ən böyük səhvlər nələrdir? Bizim başımıza o qədər gəlib ki, praktikamızdan da, təcrübəmizdən də gördüyümüz qədər. Deməli, valideyn uşaqda nitq qüsuru aşkarlayırsa birbaşa aparır loqoped yanına və yaxud loqoped dediyimiz insanların yanına. Onlar da günü sabahdan başlayırlar, 3 gün sonra gəl, həftədə 5 dəfə gəl, həftədə 3 dəfə gəl. Anlamadan ki, bu uşağın problemi nədir, birbaşa başlayırlar kursdan, metodika başlayırlar keçməyə. Uşağın danışmadığını görəndə birbaşa aparırlar nevropatoloqun yanına və yaxud nevropatoloq da müalicə yazır. Valideynlərin bu mövzuda elədiyi ən böyük səhv nədir? Son olaraq bax, buna cavablandıraq, ondan da verilişimizi yekunlaşdıraq. Yəni, bu gözləmləyirlər sizin bundan öncəki suallarda verdiyiniz o cavablar ki, bu problem var, bu problemi aşkarladıqda səhv eləməsinlər. İlk öncə yaxınlaşacaqları yer nə olmalıdır? Edəcəkləri hərəkət nə olmalıdır? Onlar zəhmət olmasın. Samir bəy, ilk öncə təbii ki, əgər bu şübhə varsa, mütləq lor həkimə müraciət etməlidirlər. Lor həkim artıq bera testinə yönləndirmək edəcəkdir. İlk öncə lor. Bəli, lor həkiminə. Çünki bunu loqoped lor həkimi qədər bilməz. Təbii ki, mən burada Ramil doktorun yanındayam və ondan çox gözəl, dəyərli məlumatlar əldə edirəm. Lakin bunu da digər loqopedlərə çatdırıram. Hər loqoped bilirmi? Bilmir. Məsələ orasındadır. Və ölkə olaraq çətinlik çəkdiyimiz təbii ki, diplomlu, diplomsuz mütəxəssislərin olması çoxdur. Bəli, bu gün çoxdur və bu ortadan qaldırılsa daha çox biz sevinərik. Hər evdə loqopedlər seansları götürülməsi, bu hallarda çox rast gəlirik. Valideynlər titiz yanaşmalıdırlar çox. İstər həkim seçimində, istər loqoped seçimində, istər uşaqları ilə bağlı şübhələrində çox həssas yanaşmalıdırlar və lor həkiminə müraciət etməlidirlər. Təbii ki, müraciət etdiyi uşaqda eşitmə problemi aşkarlandı. Bundan sonraki valideyndə səhvləri ola bilir. Hansı ki, bu səhvlərdən biri davamlı terapiyaya aparmamaq, bəli, eşitmə cihazının gün ərzində çox məhdud istifadə etmək, yəni gün ərzində mütləq şəkildə uzun müddətli istifadə olunmalıdır. Və yaxud da ki, elə valideynlərimiz var ki, aparatı taxdıq, danışacaq, nitq formalaşacaq deyə oturub gözləmək. Bəli, ən böyük səhvlərdən biri də budur. Belə hallara daha çox rast gəlirik və valideynlər, mən hər zaman vurğulayıram, etdiyini yalnız övladlarına edirlər. Yəni, o yanlışları sizə də etmirlər, bizə də etmirlər, övladlarına qarşı edirlər və burada ortada artıq uşağın qızıl zamanı gedir, vaxtı gedir və bu vaxtı onların əlindən almış olurlar. Təbii ki, mütləq şəkildə belə bir şübhələri varsa, belə bir ən azı yoxdur problem, lakin şübhə var. O şübhədən belə azad olmalarını istəyərdim. Yəni, mütləq şəkildə birinci lor həkiminə, qulaq-burun-boğaz həkiminə müraciət edib, daha sonra təcrübəli qulaq-burun-boğaz həkiminə müraciət edib və onun dediyi tövsiyələri həyata keçirtmək. Suallara cavab üçün çox təşəkkür edirik, doktor. Qəşəng cavablar oldu. Bəs bu həkimlə necə əlaqə saxlaya bilərik? Həkimin qəbulunda necə ola bilərik? Xatırladım ki, İlahə doktorun aşağıda qeyd olunan nömrələri vasitəsilə, Instagram adresi vasitəsilə yaza bilərsiniz. WhatsApp-da suallar ünvanlaya bilərsiniz və birbaşa telefonla əlaqə saxlaya bilərsiniz. Ona görə də bu ünvanları qeyd edirik. Eşitmə cihazları ilə bağlı isə o da indi ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Test eləyə bilərsiniz. Şərt deyil ki, eşitmə cihazı alasınız. Eşitmə cihazını test eləyin ki, ən azından bir fikir formalaşsın ki, taxsam necə eşidəcəm? Taxandan sonra həyat mənim üçün necə dəyişəcək? Əvvəl bunun səsini eşitmirdim, indi eşidirəm. Əvvəl iki otaq o birisi tərəfdən qapı döyülürdü, eşitmirdim, indi eşidəcəm.
Bax, bu fikirləri sizdə formalaşdırmaq üçün referans eşitmə mərkəzlərinin filiallarına Gəncə şəhərində, Əhmədlidə yerləşən, Bakı şəhərində, bir də Lor Hospitalda yerləşən ünvanlarına müraciət edə bilərsiniz. Zəng edib birbaşa əlaqə saxlaya bilərsiniz. Doktor, bir daha çox təşəkkür edirəm gəldiyinizə görə. Növbəti verilişlərimizdə, videolarımızda inşallah görüşənədək. Çox sağ olun bir daha. Mən təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.